Bu həftə Kanal 13-ün efirində sizin səfir İsfəndiyar Vahabzadənin baxış bucağında biləcəksiniz ki, Gürcüstan bizdən torpaq iddiasındadır. Bu çoxdan qalxmış bir məsələdir. Gürcüstan bu cəsarəti kimdən alıb? Bəs biz Azərbaycan olaraq Gürcüstana nə cavab verdik? Hər şeyin bir məbədi var. Biz vaxtında bunların ağzının cavabını verməli idik. Müəyyən qədər yüngülvari etirazımızı bildirdik, buna da sustuq. Gürcüləri cəsarətləndirən ermənilərdir. Kanala abunə olun və daha ətraflı öyrənin. Gürcülər fikirləşir ki, Azərbaycanın torpaqlarının 20%-ni ermənilər əgər zəbt ediblərsə və 30 ildir Azərbaycan buna susursa, bu işdə mən də eləyə bilərəm. Biz belə getsək və get-gedə vətənsiz qala bilərik. Onda nə ola bilər? Çox şey ola bilər onda. Sizin səfir Azərbaycan və Avropa arasında imzalanması gözlənilən sənəd barədə incə nüanslara toxundu. Bu nə sazişdir? Burada nə yazılı? Bunun maddələri nədir? Müddəaları nədir? Bəndləri nədir? Bundan heç kimin xəbəri yoxdur. İqtidar tərəf bir söz deyir, müxalifət tərəf bir söz deyir. Qahnala qahmə xəvurlar. Amma məsələ bundadır ki, mən bundan xəbər tutmalıyam ki, o sazişdə nələr yazılıb. Mən niyə bunu bilmiyim? Azərbaycan və Avropa arasında imzalanacaq saziş nəticəsində nələr dəyişəcək? Bu sazişdə, bu imzada elə kağız üzərində qalasın. Heç nə dəyişilməyəsidir. Azərbaycan səfirləri ölkədən kənarda nə işlə məşğuldur? Səfirlərimizin başı qarışıb, görünür. Spirtli içki al verinə. Səfirimiz konsulluq rüsumlarını artırır, cibinə qoyur. Birisi səfirdəm, səfirdə qınamıram. Səfirdə aldığı nə qədər maaşdır? Cüzü maaş alır səfirdə. Kanal 13-ə abunə olun və həftə ərzində cərəyən edən hadisələrə İsfəndiyar Vahabzadənin baxış bucağından baxın.